Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bakıda gecə klubunda bıçaqlanma hadisəsi baş verib. Bakus Apaya istinadən xəbər verir ki, hadisə Nizami rayon ərazisində yerləşən Apalermo gecə klubunda baş verib. Əvvəllər məhkum edilmiş 2000-ci il təvəllüdlü Cavanşir Əliyev klubda 1995-ci il təvəllüdlü Zümrüd Əsgərovanı bıçaqlayıb. Faktla bağlı cinayət işi başlanılıb. Cavanşir Əliyev tutulub.